Günümüzdə insanları təhdid edən ən əsas problemlərdən biri də məyusluqdur. Hədəfini bilən insan məyus olmaz. Yaradılışın bir hədəfi var və o da Allahla görüşdür. Allah Quranda buyurur ki, mə xələqnə səmavati vəl ərz və mə beynəhumə batilən. Biz boşu-boşuna yaratmadıq göyləri və yeri arasında olanları. Boşu-boşuna oyun oyuncaq üçün yaratmadıq. Əfəhəsibtum ənnəma xələqnəkum əbəsa? Suallardır. Bu sualların cavabını tapsa insan aram olur. Elə düşünürsünüz, sizi boş-boşuna yaratdıq, puç yaratdıq, hədər yaratdıq, əbəs yaratdıq. Yaratdıq məqsəd üçün və hər an nəzərimiz də üstünüzdədir. İnnə rəbbəkə ləbil mirsad. Allahın pusquda dayanıb, görür, hesablayır. Hər şeyi görür. Dünya haqqında ərəz sözünü işlədir. Ərəz əl-həyatı dünya. Ərəz bilirsiniz nədir? Keçici bir şeyə deyirlər. Uçub gedən şeyə. Ətir vurursa nə? Uçdu getdi bir saatdan sonra. Ətirin iyi qalmadı üstündə. Dünyanı belə deyir. Deyir, məqsədlər və istəyələr və buna bağlama ki, məyus olmayasan. Onsuz uçub gedəcək. Bunlar hamısı səbəbdir ki, insan məyus olmasın. İnsan başa düşsün ki, əvvəla hədəfi var, ikincisi Allahın nəzarəti var, üçüncüsü Allah hər şeyi hesablayır, sayır, qeyd eləyir. Dördüncüsü yaxşı işə çox əvəz verir, pis işə az əvəz verir. Və axırıncısı nədir? Axırıncısı da ki, xəta da elədin, narahat olma, tövbə imkanı var.